Salam əziz izləyicilər, salam əziz dostlar. Bugün Novruz bayramına bir həftədən biraz çox qalmış, yəni bir həftə qalmış bizim qonağımız Talış xalqının qardaş xalqı olan Tat xalqının nümayəndəsi, Tat milli hərəkatının üzvü, hazırda Almaniya Respublikasında mühacir həyatını sürən Nicat İmran qardaşımızdır. Salam olsun sizə Nicat bəy. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Təşəkkür edirəm dəvətinizə görə. İzləyicilərimizi də salamlayıram. Qarşıdan gələn həm il-axır çərşənbə suri, həm də Novruz bayramı münasibəti ilə sizi də, Talış xalqını da və izləyicilərimizi də təbrik edirəm. Neçə belə illərə deməyəcəyəm, çünki belə illərə heç nəsə lazım deyil. Yəni, əslində düzgün təbrik deyil bu. Bundan daha yaxşı illərə. Ümid eləyək ki, önümüzdəki illərdə daha yaxşı vəziyyətdə bu bayramı daha təntənəli şəkildə qeyd edə biləcəyik. Nicat qardaş, bugünkü müzakirəmiz əlbəttə ki, gündəm olacaq və əlbəttə söhbətimizin axırında yenə Novruz bayramına qayıdarıq. Yəni, Novruz bayramının bu ilin, bu təqvimin bizim xalqımızın həm Talış, həm Tat xalqının taleyində, onun tarixində hansı rolu var, hansı izi var, bu barədə söhbət edərik və xalqımızı yenə də təbrik edərik. Ondan əlavə, mən ən əvvəl sizə demək istərdim ki, keçən bizim söhbətimizdə siz bu maska ilə çıxmışdınız ekrana. İnsanlar buna bir mənalı cavab vermədilər. Onlar elə bilirlər ki, siz bunu nəyə görə, nəyə xətrinə edirsiniz. Ən əvvəl istərdim bu barədə tamaşaçılarımıza qısa sürətdə məlumatlandırasınız və mən artıq suallara keçmək istəyirəm. Buyurun. Mən çox qısa deyəcəm bu haqda. Mən özüm də kommentləri, şərhləri mən gördüm bu barədə. Yəni, elə mən də nəzərdə tutmuşdum ki, bu barədə kiçik də olsa bir informasiya vereyim. Orada qeyd edilmişdi ki, yəni adam evdə maska taxır və s. Yəni, mən evdə deyiləm hal-hazırda, mən iş yerindəyəm, ofisdəyəm. Və qanunun tələblərinə əsasən, qərarlara əsasən qapalı məkanlarda və ictimai yerlərdə maska taxılması mütləq şərtdir. Yəni, ona görə də bunu üzülü sayısınlar hesab etsinlər. Yəni, bundan əvvəlki buraxılışlarında maskasız olmuşam. Mən azından əgər kiminsə nəsə şübhəsi varsa və ya hansısa bir fikirləri varsa, yəni gidib oradan da baxa bilərlər. Mən öz kimliyimi heç vaxt istətməmişəm. Yəni, vardı ki, əgər belə bəlkə də düşünür. Bəlkə də başqa bir fikirləri var, deyə bilmərəm. Çox sağ olun. Nicat qardaş, demək, birbaşa suallara keçək ki, çox da uzadı olmasın suallar. Nərmin Şahmarzadə barəsində istərdim ki, sizin bildikləriniz və sizin ümumiyyətlə xalqımıza, tamaşaçılarımıza çatdırmaq istədiyiniz fikirlər varsa, mən artıq demirəm bu adam, mən şəxsən ona nə cür münasibətim var, bu şəxsin mənim münasibətimdir. İstərdim ki, bu barədə son zamanlar bizim gündəmdə bu xanımın şəxsi həyatına bu cür təhqiramiz sürətdə müdaxilə edilmə, başqa məsələlər, bunu hamınız bilirsiniz, siz də qəşəng bilirsiniz. İstərdim ki, bu barədə bəzi fikirlərinizlə həm bizimlə, həm də bizim tamaşaçılarla bölüşüləsiniz. Buyurun. Mən bilirəm, Nərmin Şahmarzadə mövzusu bir çoxu üçün tabu mövzusudur. Bir çoxu üçün qəbul edilməz mövzu, hətta müzakirəsi belə qəbul edilməzdir. Bir çoxunun ona qarşı negativ münasibəti ola bilər. Bu negativ münasibətin haqlı və haqsız tərəfləri də ola bilər və bu, hər bir fərdin özünün verə biləcəyi bir qərardır ki, kim ona qarşı şəxsi münasibəti necədir və hansı münasibəti ona bəsləməyə daha alışqın tutur. Bəziləri var ki, bu Mübariz İbrahimov məsələsinə görə ona qarşı negativ münasibəti var ki, mən çox qısa deyim, əslində Mübariz İbrahimovun təhqir olunması yox idi ortalıqda. Onun sadəcə mövqeyi bundan ibarət ki, mən onu milli qəhrəman kimi qəbul etmirəm. Mən məsələn çıxıb deyə bilərəm ki, İlham Əliyevi prezident olaraq qəbul etmirəm. Yəni, mən onun şəxsini təhqir etmiş olmuram. Bu mənim şəxsi mövqeyim.
kimsə milli qəhrəman olaraq qəbul edir Mübariz İbrahimovu və öz aləmində ola bilər ki, yəni bu ifadəni təhqiramiz bir ifadə kimi qəbul etsin. Okey, yəni deyəcək sözüm yoxdur. Hər bir şəxsin özünün sərbəst düşünməyə azadlığı var, fikir azadlığı var və bu fikri də azad şəkildə çatdırmaq azadlığı var və bunu heç kəs məhdudlaşdıra bilmir. Nərmin Şahmazadənin belə deyək də həyat tərzi və yaxud da ki, müəyyən mövzularla bağlı qoyduğu mövqe ilə də razılaşıb, razılaşmama belə deyək də hər bir şəxsin yenə də özünün fərdi qaydada verə biləcəyi bir qərar. Ola bilər ki, mövqelərimiz fərqlənsin, hansısa məsələlərlə bağlı belə deyək də fərqli düşüncə tərzlərinə malik ola bilərik. Əslində qalsa bu da çox normal bir şeydir və əslində çox yaxşı bir şeydir. Çünki hamı eyni cürə düşünə bilməz. Yəni, bu mümkün deyil. Yəni ən totalitar, ən avtoritar idarə etmə üsuluna sahib olan dövlətlərdə, rejimlərdə, ölkələrdə belə, yəni ki, belə deyək də, eyni cürə düşünən insanlar yoxdur. Yəni bura istənilən dövlətə hətta biz aid etsək, orada da fikirlərin müxtəlifliyini görə bilərik. Bəli, bu fikirlərin müxtəlifliyi səbəbilə müəyyən hallarda məhdudlaşdırmalar olurmu? Olur. Bu bir. İkinci bir məsələ bundan ibarətdir ki, belə deyək, bu məsələ elədir ki, belə deyək, Nərmin Şahmazadə məsələsi çox vacib məsələlərdən biridir. Əslində qalsa çox vacib bir testdir. Çünki məsələ ondan ibarətdir ki, Nərmin Şahmazadənin şəxsi həyatına müdaxilə məsələsidir. Nərmin Şahmazadənin şəxsi profilinə müdaxilə olunub və onun yazışmalarının bir hissəsi ictimaiyyətə açıqlanılıb. Məsələyə bu prizmadan baxmaq lazım ilk növbədə. Yəni insanın, hər birimizin belə deyək də yazışmaları var. Hər bir şəxs belə deyək də istənilən mövzu ilə bağlı digəri ilə yazışır, müzakirə edir, hər hansısa bir burada şəxsi həyatımız da ola bilər, digər məsələlər də ola bilər və hüquqi cəhətdən biz əgər ki, normal dövlət istəyiriksə, normal cəmiyyətdə yaşamaq istəyiriksə, bunun ancaq yolu hüquqi cəmiyyətin qurulmasından keçir. Hüquqi cəmiyyətdə isə şəxslərin profillərinin sındırılaraq bura müdaxilə olunması və yazışmalarının ictimaiyyətə açıqlanması qəbul edilməz bir məsələdir. Məsələyə bu tərəfdən baxmaq lazım. Bu bir. İkinci bir məsələ burada ondan ibarətdir ki, Nərmin Şahmazadənin adından paylaşılan bir çox skrinlər ki var idi, hansı ki profilindən götürüldüyü iddia olunur. Onların mütləq çoxluğu, qondarma belə deyək, süni sürətdə düzəldilmiş, yəni heç bir əsası olmayan yazışmalar. Yəni əslində o yazışmalar, yəni paylaşılan belə deyək də dırnaqarası yazışmaların mütləq çoxluğu mövcud deyil. Kiminsə belə deyək də uydurması, kiminsə necə deyim, özünün xəyal məhsulundan o tərəfə bir şey də deyil. Təbii ki, burada real bəzi bir iki dənə yazışmaları əlavə olunur və paylaşılır. Bu ikinci bir məsələ. Üçüncü bir məsələ isə ondan ibarətdir. Nərminə qarşı olan qəzəb və onun profilini sındırmış şəxsin də elə Nərminin profilindən açıqladığı kimi bunu etməsinə onu vadar etmiş məsələ sırf Mübariz İbrahimov mövzusuna bağlı olur ki, o şəhidi təhqir eləyib, o şəhidin ruhuna hörmətsizlik nümayiş etdirib və s. Ancaq həmin şəxs yenə də belə deyək də digər başqa bir şəhidin, hansı ki 2-ci Qarabağ müharibəsində həlak olub, şəhid olub, onun adından da qondarma bir yazışma hazırlayaraq götürüb paylaşır. Hətta bu yazışma real yazışma olsaydı da belə, yəni bunu açıqlamağın o qədər düzgün deyildi. Çünki bu başqasının şəxsi həyatına müdaxilədir. 2. Bu şəxs artıq vəfat edib gedib və sən əgər ki bunu həmin vəfat etmiş şəxsi şəhid olaraq qəbul edirsənsə, ona qarşı hörmət tələb edirsənsə hamıdan, bunu etməzdin. Üçüncü bir məsələ isə burada bunun qondarma olmasıdır. Yəni. Problem bax bundan ibarətdir. Yəni məsələ budur ki, belə deyək də, şəhidə hörmət tələb edən bir qrup şəxs, digər tərəfdən özləri bu hörmətsizliyi məşğuldur. Bu nə deməkdir? Bu o deməkdir ki, sadəcə olaraq insanlar
bayraq, vətən, şəhid, ondan sonra bu kimi mövzulardan sadəcə olaraq manipulyasiya vasitəsi kimi istifadə edir. Mən onu demirəm, yəni izləyicilərin də içərisində, Azərbaycan əhalisində içərisində, Azərbaycan Respublikası əhalisində içərisində kifayət qədər bu mövzulara səmimi münasibət bəsləyən şəxslər də var. Bu mövzularla bağlı səmimi olaraq həssas münasibət göstərən şəxslər də var və mən onların hisslərini anlayıram. Mənim demək istədiyim ondan ibarətdir ki, bir qrup şəxs, bir qrup azlıq məhz o bir qədər daha çox olan və bu məsələlərə həssas yanaşan hisslərindən süni şəkildə istifadə edir, yəni. Bu istifadə edir, yəni öz məqsədləri. Və bu açıq aydın Nərmin məsələsində də görüldü. Ondan qabaqki mövzularda da bu görünmüşdü, yəni. Baxın, məsəl üçün mən bir neçə gün bundan qabaq bir belə deyib videoya baxdım. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin əsgərləri dayanıblar yol qırağında, maşınlara əl edirlər ki, saxlayayım. Yəni ki, müəyyən yaşayış məntəqəsinə gəlib çıxmaq istəyirlər ki, oradan nəqliyyat vasitəsinə minərək öz evlərinə geri qayıtsınlar. Adamlar indi böyük ehtimal təqsir olunurlar. Və bir neçə dəqiqəlik videonun içərisində, yəni kifayət qədər maşınlar keçdi oradan və heç kəsə saxlamadı maşın. Bu bir. İkinci bir məsələ, biz yəqin ki, xatırlayırıq və mən açığı həmin o videonu izləyəndə məni tanıyan adam, yəni yaxın tanıyan adamlar bilirlər ki, əslində hansısa məsələlərlə bağlı biraz, belə deyim, mənə təsir etməyə biraz çətin bir məsələdir. Hətta buna görə deyirək ki, sən çox qəddar adamsın, sən çox soyuq adamsın bu arada, amma yəni mənə belə təsir etmişdir ki, o şəhid analarının, övladlarının, belə deyək də, qəbirləri önündə ağlayırdılar ki, o necə ki, fəryad edirdilər ki, uşaqlarımız suyun içindədir, yəni. Oradan da kifayət qədər maşınlar keçirdi, ətrafda digərlər də vardı, orada polis də var idi, digərlər də var idi. Nə reaksiya verilirdi buna bağlı? Heç bir şey. Heç bir şey. Ondan əlavə, məsəl üçün, bu yaxınlarda yenə də bir neçə video yayıldı ki, bu müharibədən geri qayıtmış müharibə veteranları ki var və ya da indiki bu, belə deyil, bilmirəm, hardan götürüblər bu ifadəni, qazi ifadəsini. Bu vaxta qədər veteran deyilik, yəni də müharibə veteran deyilik. Hər neysə, yəni həmin o müharibədən geri qayıtmış şəxslər ki var, bu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və yaxud onun rayon şöbələri önündə görüşlər keçirdirlər, onun qabağında yürüyüşlər təşkil edirlər və s. Əlillik dərəcələrinin ədalətli şəkildə təyini ilə bağlı olanlar var və yaxud da ki, müəyyən ödənişlərin edilməsi ilə bağlı var, sosial problemləri ilə bağlı var. Yaxşı, bilirsiniz, indi bir məsələ var ki, burada hər halda bu nazirliyin, bu dövlət idarələrinin ətrafında kifayət qədər insanlar var, o səs-küy də eşidirlər, görürlər. Neçə insan həmin insanlara dəstək üçün onların ətrafına yığılır. Yəni, uzağa baxıb kənardan dayanıb qulaq asacaqlar, yəni və heç bir reaksiya olmayır. Sonra da gəlib axşam Facebook'a daxil olaraq müəyyən, belə deyək, qəzəb emojiləri qoymağa başlayacaqlar və ya da ağlamaq emojiləri qoyacaqlar və ya da paylaşacaqlar, yəni, hökumət bunu belə edir. Yaxşı, hökumət niyə bunu etməməlidirsə? Əgər o insanlara dəstək yox, siz Azərbaycan hökumətinin onsuz da mahiyyətini bilirsiniz, nədir? Bu insanlar təkdirlər. Bəs siz 9 noyabrda bayram edirsiniz, nəyin də bayramını edirsiniz, mən onu bilmirəm, yəni, onu da qoydum bir qırağa. Yəni 9 noyabrda bəs bayram edirsiniz, çıxmışdınız bayraqlarla, yəni daha az qala Mozambikin də bayrağına götürüb çıxacaqdınız, yəni. Tapsaydınız onda yəqin ki, onu da götürüb çıxardınız meydan. Və nə oldu? Yəni bu, mən başa düşmürəm, bu şəhidlər, bu müharibəyə gedib oradan min bir belə deyim, möcüzə ilə sağ qayıdıb gəlmiş, kimisi əlil, kimisi tam sağlam vəziyyətdə qayıdıb gəlmiş insanlar ki var. Bunlar üçün teatr aktyorlardır, belə çıxıyor. Sizin sadəcə olaraq egolarınızı təmin etmək üçün, sadəcə olaraq hurra qışqırmağınız üçün, yəni ki, mövzu olan, yəni buna görə bunlar insanlar gediblər orada. Yaxşı, mən bir sual verəcəyəm. Məsəl üçün, Qarabağın müəyyən bir hissəsi, böyük bir hissəsi Azərbaycanın idarəçiliyinə geri qayıtır. Yaxşı, indi burada bir sual olunur. Nə qədər orada Azərbaycan şirkətləri fəaliyyət göstərəcəklər? Mən keçən dəfə bir baxdım, okey. Siyahı üzrə biz baxsaq, şirkətlərin sayının nisbətinə baxsaq, orada xarici şirkətlər varmı? Var. Amma Azərbaycan özünün şirkətləri daha çoxdur. Ancaq indi bir sual olunur ki, bu şirkətlərin gələn fəaliyyətlərinə baxar. Yəni, kim hansı işlə məşğul olur? Və məlum olur ki, bu halda orada görüləcək əsas işlər ki var, ki bu hansı işlər, tikinti işlərdir və s.
Bunu görəcək şirkətlər xarici şirkətlərdir və böyük əksəriyyəti Türkiyəyə məxsus. Olmazdımı ki, əgər bu Azərbaycan xalqının həqiqətən də qələbəsi idisə, mən yenə də bunu deyirəm, yəni milliyyətindən asılı olmayaraq, bunu necə təqdim edirlər? Talışların, taxtların, türklərin, ləzgilərin, hamının ortaq qələbəsi kimi təqdim olunur bu məsələ. O ki, bu hamının əgər ortaq qələbəsi idisə, bütün Azərbaycan vətəndaşlarının, olmaz ki, öz şirkətlərimiz gelib bunu həll edərdilər. Yəni bu daha, belə deyim də, bu qələbəyə, belə deyim də, daha da insanları səfərbər etmək, bu qələbədə hər bir insanın pay sahibi olmasını təmin etmək olmazdır. Amma bunu etmədilər. Səbəblər də məlumdur. Və yaxud da ki, belə deyək də, necə deyim, məsələn, tək bu məsələdə deyil, əslində çox məsələlərdə belə ikiyüzlü münasibətləri biz görə bilərik. Uzağa getmirəm. Məsələn, 9 noyabrda özləri çıxıb bayram edirdilər, yəni atəşfəşanlıq da oldu və s. Amma yeni ildə kimsə yeni ildə qeyd etmək istəyirsə, bunu artıq düşmən münasibətlə istəyirlər və ya da kimsə toy eləmək istəyirsə, buna düşmən münasibətlə. Və siz qələbə qazanmışsınız, yəni. Nəyin yaxşını tutmuşdur onda? Aləmə daha çəkmişsiniz ki, biz qələbə qazanmışıq. Özünüz də çıxdınız, bunu bayram etdiniz. Yəni, videoları var, şəkilləri var. Bunu dana da bilməzsiniz ki, yox, biz bunu etməmişik. Onda nəyin yaxşını tutmağa davam edirsiniz? Ona görə də bilirsiniz, çox, mən onsuz da bunu təxmin edirdim ki, Azərbaycan cəmiyyətinin yəni, vəziyyətini. Yəni, təxmin edirdim ki, yəni, hansı psixoloji vəziyyətdədir, bu insanları necə hissi davranmaq məsələləri var və bu hissi davranmaq məsələsi ani surətə dəyişə bilər. Yəni, bugün düşmən deyinə sabah dost deyə bilər, dost deyinə sabah düşmən deyə bilər. Yəni, cəmiyyətə manipulyasiya etmək çox-çox asan bir vəziyyətdə hal-hazırda. Yəni, bugün budur, sabahlar tamam başqa bir şey, yəni insanların beyninə yeritmək olar və inandırmaq da mümkündür Azərbaycan. Ancaq bu qədərini mən belə deyim, təsəvvür edə bilmirəm. Yəni, vəziyyət həqiqətən də bu barədə çox az-nazar olur. Yəni, sabahları, belə deyək də, Azərbaycanı, nə bilim, Afrikadakı hansı Tanzaniya, Malazi və s. gəlib işğal etmək istəsin, mən sizi inandırıram ki, bunu belə yəni, don dindirə biləcəklər. Yəni. Bunu elə təqdim edəcəklər ki, yəni ki, bizim əcdadımız hamısı Afrikadandır. Yəni, ilk insan məskəni də Afrikada tapılıb. Hədə, yəni də bizim qardaşımız da o, gəlir bizi işğal edir. Çox tarixi işğal etmir, biz inteqrasiya edirik Malazi cəmiyyətinə. Yəni, bunu belə bu insanlara qəbul etdirə bilərlər və bu insanlar bunu yəni, həzm eləyəcəklər. Və səhərsi günü çıxıcı ilə deyəcəklər ki, hamımızı Malazi yiyib apışır. Afrikalıyıq, yəni. Bir güclülər özünə baxmayacaq ki, yəni Afrikalıya oxşayırsan, yoxsa yoxsan. Vəziyyət bax bu həddədir və bu çox iyrənc bir şeydir. Yəni, Nərmin məsələsi də burada bəziləri üçün bu çox xırda görsənən bir məsələ olsa da, bu heç də xırda bir məsələ deyil. Çünki burada insanın şəxsi həyatına müdaxilə var və burada ən əsası ikiyüzlü münasibət məsələsi var. İnsanlar bu məsələdə də çox ciddi şəkildə ikiyüzlülüklə məşğuldurlar. Bunun hüquqi tərəfi var, bir də mənəvi tərəfi də var. Yəni deyirəm, yəni bunu təkrar olaraq bir içində deyim, yəni indi dinləyicilər içərisində də yəni qəzəblə qarşılamasınlar bu məsələni. Nərminin şəxsi həyatı məsələsini müzakirə etmir. Kimsə, mən şəxsən bu müzakirədə yoxam. Kimsə müzakirə etmək istəyirsə Nərminin şəxsi həyatını, düşüncələrini, siyasi məsələlərlə bağlı mövqeyini və s. buyursun, nə qədər istəyir müzakirə etsin. Mən o məsələyə qarşıdan deyiləm. Mən o müzakirədə olaramı xeyr. Mənə çünki heç kəsin nə siyasi düşüncələrini oturub müzakirə etmək, nə də ki, belə deyək də, şəxsi həyatını sembolü oturub müzakirə etmək mənim boynumun borcu deyil. Ancaq sırf bu məsələyə baxmaq lazımdır ki, bunu hansı metodlarla deyildir. Sözünüz var, çıxın Nərminlə debata, üz-üzə oturun, o öz fikrini desin, siz onun fikrini çürüdün, yəni. Təhqirsiz, şəxsi həyata müdaxiləsiz. Yəni, siz bu, nə bilim, yəni, yəqin fikrim aydındır. Elədir, normal cəmiyyətdə əlbəttə ki, belə olmalıdır. Bizim cəmiyyətin də siz öz söhbətinizdə qeyd elədiyiniz kimi böyük bəlası ondadır ki, biz bir-birlərimizə laqeydik, bir-birlərimizin problemlərinə laqeydik. Haçan o dərd, bəla, problem bizim qapımızı döyəndə onda başa düşürük. Onda axır gec olur. Ona görə ki, hələ o problem sənin qapını döyməmiş, qonşunun, dostun ya həmvətənlinin qapısını döyəndə sən ona həyan olmalısan. Və bu da normal cəmiyyətlərdə belədir və bu bəlanın, bu cür bəlaların qabağını, bu cür dərdlərin qabağını alır. İkinci bir sualım Ata Abdullayev
fenomeni barəsindədir. Ata Abdullayevi artıq bizim cəmiyyətə, Azərbaycan cəmiyyətinə bloger kimi, jurnalist kimi sırıyıblar. Bildiyiniz kimi bu insan həm insanları təhqir və təhdid eləmək üçün bir vasitədir, vasitə olub. Savadı da yoxdur. Yəni, iki dənə cümləni bir-birinə quraşdırıb deyə də bilmir. Bilinir ki, bu deyirlər ki, o keçmiş futbolçu olub, sonra zədə alıb, başlayıb bu işlərdən. Onu kim istifadə edir, edilənə görə klan daxili o qarşı durmada ondan istifadə edirlər bu klanda. Nəysə, bunu da artıq biz bu barədə də çox fikirlər eşitmişik, özümüzün də fikrimiz var. Amma mən soruşmaq istərdim ki, bu Azərbaycanda yəni elə bir jurnalist, elə bir sözü gedən, məsələn, götürək Mehman Hüseynov da, bu adam özünü fəda edib də canlı xalqın yolunda, xəstələnib, zindanda oturub və yaxud başqa jurnalistlər. Mən hörmət eləmədiyim Eynullah Fətullayev var. Hərçənd ki, onu sındırdılar, amma gərək haqqını deyəsən, savadlı jurnalistdir. Dünyada bizim SSR məkanında elə jurnalistlər barmaqla sayıla bilər. Çox talant jurnalisti. Və yaxud götürək nifrət elədiyimiz hələ o Mir Şahin. Azərbaycan dilində çox savadlı jurnalist. Amma nə olsun ki, onların şəxsiyyəti ilə işimiz yoxdur. Bunlar jurnalistdir. Profesional jurnalistlər. Axı, bu Ata Abdullayev hardan tapıldı və istərdim ki, onu bildiyiniz kimi onu demək, DTX tərəfindən saxlanılıb, ona 4 ay iş kəsilib. Bu insan daladuzluqla məşğul olurmuş, insanlardan təhdil eləməklə, məmurlardan pul demək alırmış bu cür. İstərdim ki, bu barədə də öz fikrinizi bizim hörmətli tamaşaçılarımıza bildirəsiniz. Buyurun. Bilirsiniz, Ata Abdullayev kimi figurlar Azərbaycan hakimiyyətinə niyə lazımdır məsələsi barədə mən də çox düşünmüşəm. Açıq deyim ki, dəqiq bir fikrim varmı, yox. Eynullah Fətullayevin, Mirşahin Ağayevin və s. olduğu yerdə Ata Abdullayev kimdir? Yəni, mən sənə bu barədə tamamilə razıyam. Yəni, Mirşahin Ağayevi və yaxud da ki, Eynullah Fətullayevi jurnalist fəaliyyətində o əks etdirdiyi materiallar və s. ki var. Biz buna razılaşa bilərik, razılaşmaya bilərik, tənqid edə bilərik. Ona görə ona qarşı nifrət hisslərimiz də ola bilər. Kiminsə simpatiyası və sevgisi də ola bilər. Bu da çox təbii bir şeydir. Ancaq jurnalist olaraq çox gözəl jurnalistdir. Bu bir. İkincisi də bir məsələni nəzərə almaq lazımdır ki, onlar indiki vəziyyətə necə düşürlər? Onların kifayət qədər çox güclü fəaliyyəti olub vaxtında və hökumət onları satın almağa məcbur qalıb. Yəni, hökumət heç vaxt gedib, necə deyim, məsələn, yadınıza gəlir, sizin bu paradda bir nəfər vardı, Erdoğan, İlham Əliyev qışqırırdı ya. Məsələn, hökumət heç vaxt gedib onu satın almayacaq, onu satın almağa ehtiyac yoxdur. O artıq mövqeyi bildirirlər. Ata Abdullayevi də satın almağa əslində ehtiyac yoxdur. Ata Abdullayevin nəyini satın alacaq? Yəni, Eynullah Fətullayevi və Mirşahin Ağayevi əgər satın alıblarsa, deməli, bunların satın almaq üçün bir səbəbləri olub da, yəni, belə deyək də. O torpaq sahəsi deyildi. Yəni, deməli, bunun üstündə villa var ki, bunu alıblar. Qaldı ki, ona görə Ata Abdullayevi niyə ortalığa atırlar? Onun barədə mən bir şey demərəm. Klanlar arası dava və s. Biz məsələ var ki, yəni Azərbaycanda klanlar arası nə qədər savaş getmiş olsa da, bu vaxtilə Azərbaycan qəzeti ilə Yeni Müsavat qəzetinin, daha sonra isə bu AXC ilə müsavatın insanların beyninə yeritdiyi məsələlərdir. Ay klanlar bir-birini qırır. Ay nə bilim bu. Mən razıyam ki, yəni müəyyən qruplaşmalar var və bunların arasında belə deyil, hakimiyyət uğrunda mübarizə gedir, belə deyil. Problemləri olur. Kimsə kiminsə adamını işdən çıxartmağa çalışır, kimsə öz adamını vəzifəyə gətirməyə çalışır. Bu da var. Amma yəni bu klanlar arası dava məsələsi ilə bağlı oxuyanda mən sosial şəbəkələrdə və yaxud ki, müəyyən media orqanlarda belə bir təəssürat yaranır ki, yəni elə bilin ki, bu Ramiz Mehdiyevin tankları dayanıb az neftə, o birisi ki, dayanıb Pünüklorun yanında bir-birlərini indi qırıb tökəcəklə xəzərlər. Elə deyil, yəni mən. Yəni, müəyyən narazılıqları var mı? Var, amma o heç vaxt deməyək, ən azından indiki mərhələdə, belə deyil, indiki məqamda, deməli, yəni bu klan və söhbətlərini atdıqları dövrlərdə belə bir şey mümkün deyildi ki, bunların davacılıqları çox belə yüksək bir səviyyəyə gəlib çatsın. İnsanlar bunu hiss etsinlər və s. Çünki niyə?
Bu klanlar dolayı yollarla bir-birlərindən asılıdırlar. Bunların bir-birlərindən çox ciddi şəkildə asılacaqları var. Yəni ona görə belə deyək də, məsələn, Mehdiyevlər olmadan Paşayevlər tamamilə bir şey deyilməz. Paşayevlər olmadan Mehdiyevlər tamamilə bir şey deyil. Mümkün deyil. Azərbaycan coğrafiyasında bu mümkün deyil. Çünki biri Şirvan zonasını təmsil edir, güya, öz aləmində. O birisi təmsil edir, belə deyək, bu Ermənistan və Naxçıvan zonasını təmsil edir. Sabahları belə deyil, bunların əgər davıdırığını pik həddə çatarsa və bunların hər birinin belə deyək də, müəyyən qədər simpatiya duyduğu xalqlar var, belə deyək də, Azərbaycanda. Məsələn, tutam ki, bu Ermənistan və Naxçıvan tərəfi təmsil edən Türklərə qarşı simpatiyası kifayət qədər güclüdür. O bir tərəfdə isə nisbətən bunu hiss etmək olar, düzdür, bunu açıq şəkildə hiss edə bilməz, yəni mümkün deyil. Amma ki, müəyyən belə elementlərlə də olsa, yəni nəzərlərində tutulma tapmır. Yəni. Bunlar da bunu saxlayırlar əllərinin altında. Sabahları bunlardan hansısa birinin, belə deyim, iqtidardan tamamilə uzaqlaşması Azərbaycanın dağılması demək. Elə bir vəziyyət yaradacaq ki, o bir tərəf çıxıb getdi. Yəni, mən yığıb şəriflərimi ayırıram bura. Sabi getdi, yəni, buranın mövzu bağlanır. Amma indiki mərhələdə, belə deyək də, bunlara lazım deyil ki, nə Azərbaycanı bölsünlər, nə belə deyək ki, bir-birlərini kənarlaşdırsınlar. Oturub Azərbaycanı idarə edirlər də, yəni. Yəni, müəyyən narazılıqları varsa, danışıqlar yoluna həll olunur, bitir gedir. Yəni, ona görə də bu plan söhbəti biraz şirinliyi qədər deyil, əslində, buna da bağlı deyil. Ata Abdullayevi indi saxlayıblar. Biz Ata Abdullayev elə-belə adam deyil. Ata Abdullayev olması üçün kifayət qədər zəhmət, əziyyət çəkilir. Çünki gəlin indi belə deyək də, adam İlham Əliyevlə gedib şəkil çəkir. Mümkündürmü ki, yəni ki, hər yoldan keçən gedib İlham Əliyevlə şəkil çəkir. Selfie zat çəkdirə bilərsən hansısa bir tədbirdə və s. Amma sən onun yanına yanaşasan, yanında dayanarsan, yanbayan şəkil çəkdirəsən, bu o qədər asan bir məsələ deyil. Bu bir. İkinci bir məsələ belə deyək də, adam, necə deyim, Lavrovla Rusiya Federasiyasının Xarici Naziri ilə şəkil çəkir. Sən kimdir ora var? Necə bıraxıblar səni onun yanına? Deməli, bunu təşkil edirlər. Düzü qoşublar ki, sən gedib ona şəkil çəkirsən. Lavrovun bəlkə də xəbəri yoxdur, kimdir bu adam. Sən deyib şəkil çəkdirmək, deyib mən də gəl çəkdir edin. Bu belə. Və yaxud da ki, məsəl üçün, adam Paşinyanın bu çıxışları, tədbirləri və s. olanda Avropada çox rahatlıqla gedirdi, yəni ki, hansı ki o tədbirin keçiriləcəyi yer, vaxt və s. dəqiq, yəni ki, elan edilmir, yəni tamamilə ictimai şəkildə elan olunmamış. Amma adam dəqiqliklə bilirdi, hansı saatda, harada və s. olacaq, hələ bir gedirdi ora. Bu da azı içəri girə də bilirdi. Və jurnalist qismində da güclü suallar da verir. Bu belə. Ondan əlavə, yəni adam, bilirsiniz, Azərbaycanda öz həyətində, mən çox üzr istəyirəm ifadəmə görə, hamam tualet belə tikə bilməzsən, yəni ki, kimisə xəbəri olmadı. Mümkün deyil, yəni. Adam daha belə deyil, obyekt qalmayıb, adam qalmayıb ki, gedib eləməsin, yəni. İndi, belə deyil də, belə pis çıxmasın demək, yəni, Ramiz Mehdiyevə qarşı ola bilər ki, kiminsə nifrəti var, qəzəbi var, yəni, şəxslərə qarşı, publik şəxslərə qarşı, ictimai şəxslərə qarşı nifrətin də, sevginin də olması, bu çox təbii bir şey. Kimisə Ramiz Mehdiyevdən xoşuna gələ bilər, sevə də bilər, kimsə onu nifrət edə bilər. Amma adam Ramiz Mehdiyevin qabağına çıxıb, yəni orada dolayısıyla onun Ramiz Mehdiyevi ələ salır. Yəni, bilirsiniz, bu, necə deyim, siyasi etikadan kifayət edir ciddi şəkildə kənarda olan bir məsələdir. Yəni, Ramiz Mehdiyevdən problemin varsa sənin, sən o problemli mövzulardan danışır da, yəni orada. Sən bunu etmirsənsə, deməli, sən heç kimsən. Sənin o qabında yoxdur, belə deyil. Doğru dildə deyil. Ona görə sən keçmirsən ələ salmağa, nə bilim, ha-ha-ha, yəni bundan o tərəfə bir şey deyil. Yəni, ona görə də Ata Abdullayev, yəni Ramiz Mehdiyevin yanına çıxıb, yəni danışa bilirsə, deyə bilirsə, yəni bu da varsa. Ondan əlavə, məsəl üçün, necə olur ki, Azərbaycanda Avropaya viza almaq üçün, yəni, necə deyim, elə bir şərtlər var ki, yəni çox çətindir vizanın alınması da Avropaya. Adam çox rahatlıqla Avropaya viza da alır, gəlir də, necə gəlir bilmirəm. Bəlkə də onun özünə xidməti pasportu var, yəni xidməti pasportla bir çox Avropa ölkələrinə, və ya diplomatik pasportla bir çox Avropa ölkələrinə vizasız gediş-gəliş mümkündür.
Bəlkə bununla təmin olunub və ya da vizanı bunun adam necə alır, mən onu bilmirəm. Deməli, bunun üçün kifayət qədər güclü sənədlər təqdim edə bilir səfirliklərə. Bu onu göstərir ki, bu adamın yuxarılarda, mən bilmirəm dəqiq hansı, ola bilsin prezident administrasiyası olsun, ola bilsin ki, dövlət təhlükəsizlik xidməti olsun, ola bilsin daxili İşlər Nazirliyi olsun, bilmirəm. Bunların hər hansısa birindən konstitusiya şəkildə dəstəyi olur. Sadəcə olaraq hal-hazırda, elə deyək də, Ata Abdullayev ya belə o srok qodnosti artıq keçib gedib, yəni. O artıq heç kəsə lazım deyil. Əslində qalsa heç lazım da deyil. Yəni, İlham Əliyevin indiki mərhələdə Ata Abdullayevə ehtiyacı yox. Yəni, bu saat onu dəstəkləyən, belə deyək də, gözünü kör, qulağını kar etmiş, yəni kifayət qədər kütləsi var. Onu dəstəkləyir, sevir və s. Yəni, düzdür, yavaş-yavaş bu kütlə də ayrılmağa başlayır bəziləri, amma o ayrılmayanlar o ayrılanların ağzından vururlar. O ayrılanlar da qorxusundan səsini çıxarda bilmirlər. Və belə deyək də, amma ki, hələ ki ehtiyacı yox, yəni Ata Abdullayev. Lazım da olsa Ata Abdullayev tipində birini Azərbaycanı tapmaq çox asan. Gelib tapa biləcəklər. O problemli bir mövzu da deyil. Və yaxud da ola bilsin ki, elə bir yəni adama gedib ilişib ki, ona ilişmək olmazdır. Adam yəni ki, o eyfariyaya o qədər qapılıb ki, o qədər yəni o dəstəyə arxayın olub ki, deyib, ağa nəzərəm, belə gəzərəm, burada mənə Bağdadakı o xəlifə, axırda yəni belə tutar. Çünki belə deyək də, o yaxşı bir elm məsələ var, deyir, dəvədən böyük fil var. Yəni ona görə də bu hamı belə kiməsə arxalanırsansa da bunun biraz limiti olmalıdır, bunun biraz həddi aşmamaq şərtində olmalıdır. Adam yəni belə hərəkət edib, görək yəni. Ola bilsin nəsə bir şoudur, o da ola bilər, o da istisnayətdir. Yəni belə. Sağ ol. Nicat qardaş, demək, bildiyimiz kimi 2008-ci ildə Azərbaycanda hərbidə biabırçı bir vəziyyət qeydə alındı. Yəni bizim əskərlərimiz, belə də Azərbaycan əskərləri alçaldıldı. Bilirsiniz də bu alçaldılma necə oldu? Ya bunları satılıblar, ya bunları istifadə ediblər və bu işin, bu sirrin də üstü açıldı. 2008-ci ildə bu olub. Və sonradan 2018-ci ildə Tərtər qətliamı kimi indi qələmə verirlər. Hikmət Həsənov adlı bir general bu hadisəni hesab elə ki, öz demək, komandanlığında, onun nəzarətində olduğu hərbi hissəyə tətbiq elədi. Artıq bir həftədir mən bütün kanallara baxıram, ələlxüsuda Azərbaycandan demək, zabitlər, keçmiş zabitlər söhbət edir. Onların başına nə oyunlar gətiriblər, onları necə sındırıblar, hətta tərbiyəsizlik olmasın, onlara elə işgəncələr veriblər ki, onların demək, bədəninə armaturlar yedizdiriblər, ayıb yerlərindən, onların başına cürbəcür oyunlar gətiriblər, cürbəcür sidik atıblar, ümumiyyətlə insanı sındırıblar. Bu, onların boynuna da qoymaq istəyiblər ki, onlar sözün əsl mənasında ermənilərlə demək, həmkarlıq edib, onlara bəzi sirləri ötürüblər və bu barədə artıq bir həftədir söhbətlər gedir. Bu da böyük bir biabırçılıqdır. Bütün bunun fonunda Azərbaycan dövləti, istər prokuraturası, istər dövlət təhlükəsizlik orqanları, bütün bunları görür, axı bunları rəsmi sürətdə insanlar çıxıb söyləyir, deyirlər, öz adlarında deyirlər, hər şeyi bütünlüklə deyirlər. Bu Hikmət Həsənovdakı bildiyiniz kimi generaldır, bəlkə də ona qəhrəman da adı veriblər, bilmirəm. Hərçənd ki, özü də əslən Füzulidəndir və buna qarşı heç bir Azərbaycan hökuməti tədbir görmür və Azərbaycan hökuməti, prokuratura və başqa güc strukturları buna qarşı susur və bunun müqabilində Nərmin problemini,
ata problemini ortalığa atır ki insanları bu fikirlərdən, bu problemlərdən yayındırsın. Bu bir mənalıdır. Mənim buna başqa izahım yoxdur. Sizcə bu 2018-ci ildə bu indiki insanlar çıxıb deyir, artıq bu barədə geniş deyirlər. Bu cür biabırçılıqlar nəyə qulluq edilmiş? Bu axı necə ola bilər ki, bu cür ordu, bu cür hərbi hissə özünü qalib hesab eləsin və onun başında indiyəcən də belə bir general dursun da, yəni böyük bir kontinentin komandiridir. Buyurun. Bilirsiniz, burada əslə qalsa tərcüməli heç bir şey yoxdur. Azərbaycanda, Azərbaycan Respublikası reallığında heç kəs onsuz öz yerində deyil. Ayaqlar başlar ayaq. Ona görə də belə halların olması və belə məmurların istər hərbidə və s. müəyyən vəzifələr tutması çox təbiidir. Azərbaycan reallığı. Başqa cür ola da bilməz. İkinci məsələ onun bu addımlarına, bu etniklərinə gəldikdə, bu da Azərbaycanda ilk deyil əslində. Yəni, bu və buna bənzər bir çox hallar da olub. 90-cı illərdə Heydər Əliyevin iqtidara gəldiyi dövrlərdə baş verənləri yəqin çox xatırlayır. Amma o məsələsi ondan sonra 98-də, 99-da, ondan sonra 2000-ci illərin əvvəllərdə, yəni belə məsələlər periodik surətdə daima olur. Belə deyək, nadiran hadisələrdə də biz bunu gördük ki, yəni ki, günah olmayan adamların bəzilərinin boynuna nələrsə qoydular, bəzilərinin günahını şişirtdilər, bəzilərindən intiqam aldılar, yəni belə deyək də, həqiqi günahını qoyub məsələləri axtarmağa başladılar və s. Elə nadiran hadisələrinin, yəni bu gözümüzün qabağında bu 2015-də olan nadiran hadisələr, iş nadiran hadisələr deyil ki. Ondan qabaq 2-3 dəfə də olub, mən bildiyim belə, 90-ların axırlarında olub 2 dəfə. Bir də 2000-lərin əvvəllərində də bir 2 dəfə olub orada toqquşmalar. Onda da eyni senari yaşanmışdı, onda da eyni hadisələr olmuşdu yəni. Bu tərtəbdə baş verən hadisənin də ki, yəni ki, açığı deyim ki, təbii ki, belə deyək də, necə deyim, təsirlənməmək bundan mümkün deyil. Amma mən şəxsən artıq təəccüblənmirəm yəni. Mən təəccüblənirəm buna təəccüblənən insanlara ki, yəni, bu necə oldu Azərbaycan? Siz nə gözləyirsiniz? Siz hansı ölkədə yaşadığınızın deyəsən fərqində deyil, adama deyəlim. Ona görə də bu heç də təəccüblü bir şey də deyil. Belə bir insan cəzalandırılmayıb məsələsinə gəldiyi deyilsə, və yaxud da ki, bilmirəm, indi onun aqibəti nə edəcək, hardadır, nədir, nə deyil, dəqiq məlumatım yoxdur bu arada. Düşünmürəm ki, ciddi şəkildə onu nəsə eləyiblər. Çünki bir məsələ var ki, bu halda sən cəmiyyətin tələblərini yerinə yetirmiş olursan. Azərbaycan tipində idarə etməyə malik olan ölkələrdə insanların istəklərini o halda yerinə yetirirlər ki, bu ən azından yaxın gələcəkdə bənzəri tələb ortalığa çıxmıyor. Məsələn, tutalım ki, kreditlərin bağışlanması mövzusu, hatırlayırsınız da yəqin. Cəmaət 2 il tələb etdi. Axırda Paşaq sağ olsun çıxdı, fərman verdi və kredit borclarının bir hissəsi müəyyən variantlarla və s. bağışlandı. İndi yaxşı belə deyək də, onu ictimai tələb var idi mi buna bağlı? Var idi. Bu ictimai tələbi ona görə yerinə yetirdilər ki, onlar bilirdilər ki, yaxın illərdə bənzəri, belə deyək, hadisə yaşanmayacaq. Kredit problemləri və s. o həmişə var və istənilən ölkədə, istənilən cəmiyyətdə bu var. Söhbət Azərbaycanda olan o devalvasiya və onun təsirləri ilə yaranmış kredit borcları məsələsindən gedir. Onu bilirdilər ki, yaxın bir neçə ildə bu məsələ ortalığa çıxmayacaq. Ona görə burada geri çəkilmə ola bilər. Amma bilirsiniz, bu Təfərdə olan həmin o general kimi var. Onun tipində axı generallar istər hərbidə, istər digər sahələrdə bir nəfər deyil, 2 nəfər deyil axı. Sən əgər ictimaiyyət olaraq, cəmiyyət olaraq bunu tələb edəcəksənsə, onun cəzalanmasına nail olacaqsansa, insanlar deyəcəklər ki, aha, deməli, cəmiyyət olaraq biz yığışıb, nəyə tələb etdiksə, nəyə biz istədiksə, deməli, biz buna nail ola bilərik. Onda gəlin bu Həsən olmasın, Hüseyni də gəlin cəzalandıraq. Sonra deyəcək ki, Mamedi də gedib cəzalandıraq. Və hökumət, belə deyək, sistem bu Həsənlərin, Hüseynlərin, Mamedlərin üzərində qurulub yəni. Bunlar olmasa başqa cür ola da bilmir. Ona görə də, yəni, xüsusi böyük bir səviyyədə dəyişikliyi gözləməyin. Yəni ki, bu həmin şəxs cəzalandırır. Şərti olaraq nəsə eləyə bilərlər, vəzifəsindən azad eləyə bilərlər. Onu o halda cəzalandıra bilər.
o Azərbaycan hökumətinin içərisində kimləsə yola getməsin, hansısa bir problemi yaşansın. Onda baxın, cəmiyyətin hal-hazırda sizin, mənim və digərlərinin fikirlərini çıxarıb qoyucular ortalığa ki, baxın, adam tərtədə bu oyunları çıxardır, biz də bu adamı cəzalandırırıq. Yəni, ad olacaq ki, güya ki, ictimaiyyətin tələbi ilə bu adamı cəzalandırırlar. Amma əslində ictimaiyyətin tələbi olduğuna görə yox, sadəcə öz konfliktləri olduğuna görə daxildə onu qurbanlıq oyun kimi verəcəklər qırara. Və yaxud da ki, kimlənsə problemi olacaq, şəxsi ədaləti üçün deyildi. Amma buna bir don giyindirmək lazımdır. Şükür Allah da, yəni, Azərbaycan iqtidarında təmsil olunanların əksəriyyətinin hansısa bir, belə deyək də, mütləq bir ayıb işi var. Hamının demək olar ki, var. Mümkün deyil ki, başqa görəsən gedib o vəzifədə təmsil olunmasın. Onu da ki, hava hücə çıxarırlar. Yəni, belə deyək də, artıq lazım gələndə. Bunu ilə sən həm, belə deyək, legitimlik donu giyindirmiş olursan bu məsələyə. Həm də ki, belə deyək, insanların gözünə kül üfürmüş olursan ki, yaxşı padşah obrazı yaradırsan. Yəni, mən yaxşıyam, ətrafını görürsünüz ki, yəni, mənim xəbərim oldu, müdaxilə etsin, həll edin. Bu budur, yəni məsələ. Sağ ol. Nicat qardaş, bir sual da istərdim ki, verəm sizə. Bildiyiniz kimi, 2-ci Qarabağ müharibəsi bitdi və 2-ci Qarabağ müharibəsini indi mən bu barədə yenə də söhbət eləyərik gələn verilişlərimizdə. Bu Qarabağ və Qarabağ ətrafında gedən bu demək hadisələr, status, bu barədə biz demişik, yenə deyəcəyik. Sadəcə olaraq bugün bu barədə danışmaq istəmirik. Ona görə ki, bayram ərəfəsidir, istəyirdik ki, amma negativ suallar az olsun. Bununla da belə yenə istərdim ki, sizin nəzərinizə çatdırım ki, 83 nəfər milli qəhrəman, demək, bu müharibədən sonra milli qəhrəman adına layiq görülən insanlar oldu. Və onların içində cəmi cümlətanı bir dənə talış oldu. Baxmayaraq ki, bu Qarabağ müharibəsində özünüz gördüyünüz kimi hər yerdə talışlar idi, hər yerdə yazmışlar. Bununla da işim yoxdur. Hərçənd ki, tatlar idi, talışlar idi, ləzgilər idi. Ümumiyyətlə, bu avtoxton xallar idi. Və hələlik mən bilən bir talış Hikmət Mirzəyevə qəhrəmanlıq verilib və mən bütün məqalalarda araşdırdım. Son zamanlar onun barəsində yazılan məqalalarda mən hətta orada görmədim ki, onu milli qəhrəman kimi, yəni 2-ci Qarabağ müharibəsinin, Vətən müharibəsinin qəhrəmanı kimi orada yazmayıblar. Bəlkə ona rəsmi veriblər bu adı, amma mənə rast gəlmədi. Sizə elə gəlmir ki, bu 83 nəfərin içində bir dənə də tat yoxdur, bir dənə talış olmaqla. Bu özü özlüyündə nə deməkdir və bütün bunu da Türkün qələbəsi kimi, Türkün şöhrəti kimi hətta bunu nümayiş vaxtı elan elədilər. Bu da ciddi siqnal deyilmi bizim insanlarımıza, bizim xalqlarımıza ki, artıq siz burada heç ikinci dərəcəli də deyilsiniz. Buyurun. Bilirsiniz, mən dəqiq o siyahıdan xəbərim yoxdur. Yəni, o milli qəhrəmanlar siyahısı və s. Yəni ki, kimlərə verilib bu status, o 83 nəfərin içərisində kim var, dəqiq bir şey deyə bilmərəm. Dediyimiz, yəni ki, şəxslə bağlı mən də açığı, yəni ki, sosial şəbəkələrdə və bəzi media orqanlarında görmüşəm ki, yazılıb ki, milli qəhrəmanımız və s. Amma belə deyək də, milli qəhrəman statusu bir rəsmi olaraq verilən var. Bir də var ki, yəni insanların simpatiyası olduğunu bilirəm. Koroğlu ki var, Koroğluya da deyirlər, yəni. Qəhrəman. Hansı ki, biz bilirik ki, yəni ki, belə deyək də, bu rəsmi deyil. İndi Hikmət Mirzəyevə bilmirəm, yəni bu rəsmi olaraq verilmişdi, yoxsa yox. Bu bir. Qaldı ki, həmin 83 nəfərin içərisində taxtların və ya talışların olub-olunması məsələsi. Yəni deyirəm, yəni mən dəqiq onunla tanış olmamışam siyahı ilə. Bildiyim dəqiq nədir? Bu müəyyən rayonların azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Zəngilanın azad olunmasına görə medalları ilə bəzi taxtları görmüşəm. Yəni taxt səhifələr özləri paylaşmışlar bu haqda. Ondan sonra da prezidentin rəsmi web səhifəsində də bu haqda, yəni siyahıdan da görmüşdük. Var idi bəzilər. Amma milli qəhrəman statusu verilmiş taxtlar və ya talışlar haqqında bir şey deyə bilmərəm. Ola bilsin var, ola bilsin yoxdur. Bunu növbəti buraxılışlarda daha ətraflı, yəni dəqiqləşdirib bildirərəm. Qaldı ki,
Qaldı ki bir məsələ də deyim, o bizdə şey deyirlər, bu paradda da biz bunu gördük, sosial şəbəkələrdə də dövlətin çəkmiş olduğu bəzi belə deyək, videoroliklərdə də gördük, yəni Türkün qələbəsi, Türkün belə deyək ki, uğrunda döyüş və s. Bilirsiniz, əgər ki, Baloğlan Əşrafov çıxır oxuyursa ki, mən Tapan, Talışam, Dağlıyam, Türkün oğluyam. Yəni bunu oxuyursa və yaxud da digərləri belə deyək də, bunu Talış, Ləzgi, Avar müqavimət edirsə belə deyək də, dırnaq arasında. Bu niyə də olmaz? Biz təqsiri özümüzdə axtarmalıyıq ilk növbədə olur. Demək, Nicat qardaş, indi də gələk əsas məsələ mənim və sənin nümayəndəsi olduğum millətin ən əsas bayramına. Bildiyimiz kimi, Sovet dövründə mən elə uşaq idim, uşaqlıqda, orta məktəbdə oxuyanda bir dəfə müəllimlər otağında olmuşam. Sovet dövründə mən 78-ci ildə orta məktəbi bitirmişəm, 10 illiyi. Və müəllimlər otağında olanda məni çağırmışdı ora. Gördüm, mənim dil ədəbiyyat müəllimimin başı üstündə Şıxəli Qurbanovun portreti var. Baxdım, yazılmışdı da. Demək, sonralar mən bununla maraqlandım ki, Şıxəli Qurbanov sən demə onda Bakı Sovetinin sədri olub o vaxt indi mer və Milliyyət sən demə tat olub və o ilk insan olub ki, Sovet dövründə Novruz bayramını rəsmi surətdə Bakıda qeyd edib və yazdıqlarına görə, oxuduğum onun barəsində məlumata görə bu barədə o çox sevinib. O özünün şəxsi həyatında bunu ən böyük nailiyyət hesab edib. İstərdim ki, bu barədə biraz danışasınız və sonra da təbrikləri keçərik. Buyurun. Bilirsiniz, məsələ ondan ibarətdir ki, bunun kökü gəlir çıxı tarixi məsələlərə. Xüsusilə də bizim müasir tariximizdə, həm Xalq, həm Talış xalqının müasir tarixini. Biz bilirik ki, 20-ci və 30-cu illərdə Sovet İttifaqında və xüsusilə də burada Gürcüstan, Azərbaycan və Özbəkistan ərazisində milli məsələlərlə bağlı müəyyən milli siyasət həyata keçirilirdi. Burada da ən absurd belə deyim, milli siyasətlərdən biri məhz Azərbaycanda həyata keçirilir. Ki, bunun sayəsində insanların əhəmiyyətli hissəsi öz etnik kimliyini itirmək məcburiyyətində qalır. Bəziləri qorxudan, bəziləri repressiya olunur, bəziləri sadəcə olaraq özünün bivecliyindən, yəni ki, bir çox səbəblər olur və bu repressiyalar əsas 3 dənə fəaliyyət olunur. Azərbaycan Sovet Respublikası içərisində. Bu olub Tatar, bu olub Talışlar və Kürdlər. Hər birinin də özünün müəyyən səbəbləri olur ki, niyə bunlarda bu milli özünü dərk etmə məsələsi 20-ci 30-cu illərdə belə deyək də müəyyən zədələrə məruz qalır. Məsələn, mən Kürdlərlə bağlı oxumuşdum o vaxtı ki, Kürdlər də İran əsilli xalqdır, Novruz onların da bayramıdır bizimlə birlikdə. Və məsəl üçün, Kürdlərin tarixində belə bir şey var ki, Qafqaz Kürdlərində etnonim istifadə olunmayıb. Yəni, mən Kürdəm ifadəsi istifadə olunmayıb o qədər. Onlarda daha çox istifadə olunan məhz belə deyək də, ya sülalə adından istifadə edilir, yəni hansı soykökdən gəlirlərsə, flankeslərin nəslindən ifadəsi olur və yaxud da ki, filan kənddən ifadəsi olur. Yəni, dolayısıyla yəni, indi sülalə indi haşirət məsələsidir, yəni, əgər sülalə haşirət bildiyim belə eyni şey olmalıdır. Yəni, ya bunu ifadə edirlər, ya da kəndin adından istifadə edirlər. Yəni, mən Kürdəm ifadəsi olmayıb olardı. Bu bir. İkinci tərəfdən də ki, kimlərdə indi az çox, yəni bu 20-ci illərdə bu bir balaca bu belə deyək də qığılcımlar ortalığa çıxdısa da, yəni bu milli məsələlərlə bağlı ki, Kürd ifadəsi və digər məsələlər, onlarda bu çox asanlıqla belə deyək də daha sonra boğuldu bu milli məsələlər. Taxtada da həmçinin, Talışlarda da həmçinin, yəni. Və bu boğulmuş bu xalqlar ki var, belə deyək, 20-ci 30-cu illərin Stalin repressiyaları, qurbanları, xalqları ki var. Bu eyni ilə də Çeçenlər kimi, İnguşlar kimi, Krım Tatarları kimi bu eyni qəbildən, yəni ki, belə deyək, repressiya qurbanlı xalqları.
Sadəcə olaraq bizə elə repressiya qurbanı xalqları kimi tanımayıblar. Çünki Azərbaycan hökuməti bu bir-beşlik həyata keçirdir. Amma Rusiyada, Ukraynada və digərlərində bu repressiya qurbanı xalqları kimi tanınırlar. Və bu baş verdikdə etnonimlər etnoxronimlərlə dəyişməyə başladı. Yəni belə deyək də, mən Lənkəranlıyam, mən Bakılıyam, mən Qubalıyam, mən Şamaxılıyam, Lerikliyəm, Masallıdanam, Astaralıyam. Bax, bunu ilə dəyişməyə başladı. Boşuna deyil ki, məsəl üçün, indi var, mən baxıram bu kommentlərdə, şərhlərdə də yazırlar ki, Masallı bir talış var. Yaxşı, indi belə deyil də, Azərbaycanda orta statistik olaraq girin çayxanaya, məhəllədə və s. söhbət edin, deyin ki, mən Masallıdanam. Adamın ilk ağına gələn məsələ olur ki, talışsan sən. Səni üzvə deməsə də, yəni ki, bu ilk sənin belənçinə qəbul edir. Sonra məsələ deyirsən ki, mən Laçındanam məsələ. Yəni, ilk ağla gələn Kürtsən ifadəsi olur. Yəni, bunlar boş yerə deyil. Yəni, sosial şəbəkədə girib, kommentlərdə yazmaqla deyil ki, Laçında Kürt var, Masalda talış var. Bunu yazanların özləri belə, yəni ki, real həyatda belə düşünür. O bayaqları bəhs etdiyim o ikiyüzlülük məsələsi ki var. Bax, bu ikiyüzlülüyü də hər bir sahədə görə bilərik. Bax, bu sahədə də yəni bu var. Və bu dəyişikliyi baş verəndə, etnoxronimlərin dəyişikliyi baş verdikdə ki, insanlar Bakılı olmağa başladılar. Tap yox Bakılı, talış yox Masallılı və s. ilaxıra. Kürd yox Laçınlı. Yəni, bunu şey elədikdə, yəni bir insanın mənsubiyyət hissini sən tamamilə məhv eləyə bilməzsən. Mümkün deyil. O özünü başqa bir tərəfdən artıq biruzə verməyə başlayır. Bəs Yaşa Sovet vaxtında, bu belə deyək də, 50-ci illərdən sonra əsas yəni Azərbaycanı idarə etmiş. Ya Kürt klanı olub, ya Tap klanı olub. Niyə bu insanla klan olmağa üstünlük verir? Çünki nəyə görə ki, hər hansı bir şəkildən bunu kompensasiya etməli idilər də. Sovetin mərkəzi hökumətdə Moskva da boş yeri göz yummamışdı buna. Çünki bu bilirdik ki, yəni 20-ci 30-cu illərin hesabı var. Yəni biz tamamilə boğa bilmərik yəni. Mümkün deyil. O bu tərəfdən söyləsin. Yaxşı, sual yaranır ki, necə olub ki, belə deyək, Kürt klanı iqtidara gəlib, amma ki, Kürdlərə bir gün ağlamayıb və ya da Kürdlərin hüquqlarını bərpa etməyib. Deyirsiniz, bu məsələ var da, deyək ki, sağlam ki, Kürt klanı gəldi o vaxtı Heydər Əliyevin vaxtında deyil. Heydər Əliyevdən əvvəl də artıq bu 60-cı illərin əvvəllərindən var idi. Kürt klanı məsələ. Sağlam ki, gəldilər iqtidara və bu məsələni həll etməyə çalışdılar. Deyək ki, Qızıl Kürdistan var idi, yəqin ki, bunu çoxsu bilir 20-ci illərdə bir neçə il mövcud oldu. İndiki Kəlbəcər, Laçın və Qubadlı rayonunun ərazisində daha sonra dəyişdirdilər, onun inzibati bölgüsünü uyezdi ləğv edib, səhv etmirəmsə başqa bir inzibati vahid yaratdı, amma onu da belə Qızıl Kürdistan gedirdi. Ora daxil edildi Cəbrayıl, Zəngilan rayonları da birlikdə, yəni bu ikisini də əlavə etdilər ora. Məsəl üçün, deyək ki, bunu bərpa etdilər hətta Qızıl Kürdistanı orada, Kürt klanı gəldi, söylədi. Və sonra, yəni başa düşürsünüz, bu, sən Qızıl Kürdistanı qurmaqdansa, elə bütün Azərbaycanı idarə edirsən də, bir var ki, 3 dənə, 4 dənə, 5 dənə rayonu orada idarə edilmiş olur. Bir də bütün Azərbaycanı idarə edir. Taxtarla Kürdlər ona görə, yəni ki, günün bugünkü günündə də susmaqlarının səbəbi budur. Zülfiyə Xanbabayev adam Qubanın Çişi kəndindəndir də, yəni də. O kənddə indi, o kənd əriyib məhv olmuş kənd də deyil, asimilasiya olub, yox. O kənddə indi özə görə cəmaat haqqında danışır. Zeynəb Xanlarova, bunu hamı bilir ki, adam tapsın, adam dammır da, ki, mən dağlıyım. Görmürsünüz bir dəfə bir dənə çıxıb tapsın zamanı oxusunlar, yox. Niyə? Çünki bilirsiniz, bir şey var da, bütün Azərbaycana xitab etmək dayanan yerdə, niyə o hansı bir kişi bir qismət xitab etsin? İndi hal-hazırda, məsəl üçün, indiki mövqeyi ilə Zülfiyə Xanbabayeva da Zeynəb Xanlarova da məsəl üçün deyir. Azərbaycan Respublikası ərazisində yaşayan Kürdə də, Tatada, Taluşa da, Türkə də, Ləzgiyə də, Avara da, hamısına xitab edir də, yəni də, hamısının sevimlisi ola bilər də. Niyə görə bu ancaq birinin tərəfində olsun? Eyni məsələ budur. Yəni adamlar, belə deyim də, müəyyən vəzifələr tutmaqla, müəyyən dərəcədə irəli getməklə bu milli məsələlər artıq plana keçmiş oldu. Ola bilsin ki, Şali Qurbanov da bunun fərqində idi və mən düşünürəm ki, bunun fərqində idi. Və belə deyək də, yaxşı milliyyətimizi itirmişik. Və sonra bu tərəfdən özümüzü qoruyaq. Yəni, tamamilə də əliyib. Mən onun üçün deyirəm, o bəzən deyirlər ki, Azərbaycanı qız verib qız almışıq, əşi biz bir-birimizə qarışmışıq. Biz bir-birimizə qarışmamışıq. Bu günlərdə Şirvanlı ilə Qarabağlının evlənməsinə pis baxılır. Niyə?
Bir Naxçıvanlı ilə bir Şirvanlının evlənməsinə, bir Ermənistan Azərbaycanlısı ilə Şirvanlının evlənməsi demirəm, qarşılıqlı nikahlar var təbii ki, yəni. Mənim tanıdığım kifayət qədər belə nümunələr var. Ona qalsa belə deyək də, o qədər Rus-Alman qarşılığı olan qarşılıqlı nikahlar vardı 2-ci Dünya müharibəsindən əvvəl. Nə oldu? O qədər Erməni-Azərbaycanlı qarşılıqlı nikahları vardı. Nə oldu? Yəni qarşılıqlı nikahlar hər bir dövrdə olub, bundan sonra da olacaq yəni. Bu çox normal və təbii bir şeydir. Amma biz bir-birimizə kütləvi şəkildə qarışmamışıq. O Türkiyədə baş verib qarşılıqlı məsələsi. Çünki orada devşirmə məsələsi oldu. Məsələn, Balkanları işğal edir. Serbləri tutublar bir hissəsini qul olaraq. Gətirib gəlirlər Osmanlıya. Hədə qorxu ilə və Allah İslamiyyəti qəbul edirlər. Sünniliyi qəbul edirlər orada. Həmin coğrafiyada da İslam anlayışı türk dili ilə assosiasiya olunur. Belə deyil. Necə ki, məsələn, İranda bu fars dilidir. Yəni ki, əsas götürür. Ərəb ölkələrində ərəbdir. Osmanlı'da belə dedik, İslam anlayışı, yəni bu türk dilindən istifadə olunur geniş şəkildə. Fətvalar, dini qanunlar, qaydalar və s. Və bunun da sayəsində, yəni ki, onlar dillərini itiriblər, şeydə qarışıblar bir-birə. Məsələn, Bursa əhalisinin əhəmiyyətli hissəsi, Bursada yəni türk demək olar ki, tapa bilməsin, yəni həqiqi türkdən söhbət gedir. Onlar Albanların, bu Balkan Albanlarını nəzərdə tutur, Arnavutları nəzərdə tutur. Albanların, Gürcülərin və bu Yugoslav xalqlarının, Cənub Slavyanlarının qarşılığından ibarətdir Bursalılar. Hə, sən bugün gedib Bursalıya necə deyəcəksən ki, ya sənin milliyyətini təyin edir. Necə bunu təyin edirlər? 500 il bundan qabaq, 600 il bundan qabaq hamısı qarışıb bir-birinə. Sən necə bunu bilə bilərsən? Kim Gürcü əsirlidir, kim Alban əsirlidir, kim nə bilim Slavyan əsirlidir. Heç bunu ayırmaq da axı ədalətsizlik olardı axıdır. Belə deyil, necə deyim? Yəni adamlar 500 ildir bu necə ki bir adam deyə bilər ki, bundan sonra Albanca danışacaq. Bu düzgün də deyil də yəni. Qarşılıq bax orada da, amma bizdə qarşılıq yoxdur. Yəni məsəl üçün deyir köç olur, adam bütün Azərbaycan indi Bakıdadır. O demək deyil ki, söhbət sakinlərdən gedir yəni. Bakı şəhərinin bu günləri əhalisinin əksəriyyəti elə yerli Bakılılardır. Yəni qeydiyyatda olanlardan söhbət gedir yəni. Söhbət qeyri-qanuni tikililərdə yaşayanlardan, kubçasız evlərdə yaşayanlardan, kirayə qalanlardan getmir. Onlar onsuz da statistikada yoxdurlar. Onlara öz rayonlarında qeydiyyatdadır. Hə, bunu biz də bilirik ki, Qarabağlılar hamısı Bakıdadır. Çünki Qarabağ konflikti var və s. Amma onların qeydiyyatları öz rayonlarına saxlandı. Bunlar Bakı qeydiyyatına salınmayıblar. Mən bəzən özüm öyle Bakılılarla söhbət edir. Bakıda deyib Bakılı qalmayıb. Ağla mən razıyam, yəni Bakıya hamı doluşur. Amma söhbət qeydiyyatda olanlardan gedir. Qeydiyyatda olan əhalinin, böyük sədə yerli cəmaat. Hətta şəhər ərazisini çıxsa, yəni insanlar gələndə durub Meşraqayı Nərdarana satır ki, insanlar şəhəri mərkəzinə gedir. Və da şəhərə yaxın yerlərə gedir. Biləcəri, Binəqədi və s. Heç heç gelib Dübəndiyə köçüb yaşamayacaq. Heç heç gelib Corata yaşamayacaq. Oranın özünün cəmaatı, yerli cəmaatı ki var, onlar elə əvvəldən elə tapılıblar, indi tapılır. Buna manipulyasiya etmək lazım deyil. Şüxəli Qurbanov da bunu yəqin ki bilirdi, görürdü. Yəni bu kimi şeylərlə, məsəl üçün da bizim belə deyək də, yaxşı, küçük məsəl üçün var, yemək belə deyək də. Siz onu məsəl üçün görə bilməzsiniz ki, Azərbaycanın qərb rayonlarında bundan istifadə olub pişirilir. Bunu əsasən Şirvan zonasında, bir də Talış zonasında tartışır. Niyə? Çünki bu İran coğrafiyasının yeməyi deyil. Məsələn, paxlaçılov var. Məsələn, onu bizim daha çox coğrafiyada pişirirlər. O biri coğrafiyada pişirmirlər. Avcuşdur məsəl üçün, bozbaş. Onu bir tərəfdə pişirirlər, o tərəfdə pişirmirlər onu. Hətta mənim tanıdığım bir Ermənistanlı var idi, onlar elə Almanya'da tanış olmuşdu. Özü dedi ki, mən deyir, o vaxtı köçəndən sonra deyir Bakıya, mən ondan sonra bildim ki, belə bir yemeği var imiş. Bunun mövcudluğundan xəbərimiz yoxdur. Yəni ona görə siz insanlar var mətbəxində bunu saxlayıblar, bayramlarında bunu saxlayıblar. Belə deyil, ləhcələrində saxlayıblar. Bakı ləhcəsində istifadə olunan ifadələrin məndə siyahısı var. Hamısı tat ifadələr. Və ya da ki, məsəl üçün bizim belə işlətdiyimiz o zərb məsələlər ki var, belə atasözləri və s. axırıdır. Hətta o atasözlərinə gəl fikir versəniz, xalq dilindən Azərbaycan dilinə tərcümə olunmuş variantlarıdır yəni. Ondan o tərəfəsi deyil. Yəni hamı bu kimliyi belə deyək də, tamamilə başqa bir variantda saxlayır. Dünya tarixində biz təkdə deyilik yəni. Sotlandlar məsələsi. Sotlandiya əhalisinin, etnik sotlandların sadəcə olaraq 2% öz ana dilini bilir. 2%. 98% öz ana dilini bilir. Bu da belə deyək də, bir acı reallıqdır əslində. Çünki İngilis dilinin gücü
Şotland dilindən daha güclüdür. Sən ingilis dilini bilməklə daha çox şey edə bilərsən, nəinki şotland dili. Bu azı reallıq. Ancaq bir şotland ingilis dilini bilməklə, öz ana dilini bilməməklə onun etnik kimliyi dəyişmir. Problem bax bundan ibarət. Və yaxud da necə deyim, bu Karib hövzəsi ölkələrində kifayətdir. Adamı bilirsiniz, yandıranır ki, həmin o Karib hövzəsi ölkələrində orada Taino adında bir xalq var. O xalq İspanlarla qarışıb, Fransızlarla qarışıb, Afrikalılarla qarışıb, yəni yerli o hindular. Buna baxmayaraq, orada artıq hərəkat yaranır ki, biz Taino xalqı olaraq belə deyək, özümüzü bərpa etməliyik. Özləri necə bərpa edəcəklər, onu bilmirəm. Məsələ ondan ibarətdir ki, onların dili ilə bağlı heç bir şey yoxdur demək olar bizim xalqda. Bizdə, indi siz bilməmiş olmazsınız, kilitlər var idi o vaxtı. Ordubadda, Məğridə, ki, Füzuliyə qədər Arazın qırağında yaşayırlar. Ən çox belə talışlara yaxında olarım, yəni ki, etnik cəhətdən. Mən özdə kilit dilində də demək olar ki, bizim əlimizdə heç bir material da yoxdur, yəni. Böyle 3-4 cümləlik belə material qalıb, uzağa başı üst-üstə gəlsə 60-70 dənə də söz bilirik. Yəni, yoxdur o dil. Onların mədəniyyəti necə olub, dəqiqliyi ilə biz bilmirik. Tədqiq olunmuyor vaxtilə. 50-60 il bundan qabağı təmiz və sıfırlanıb yəni o xalq. Hətta mən bir şey də deyim, mən məsəl üçün o Ordubadda qalmışdı ən sonuncu nümayəndələri onların. Onların bu danışığı ilə bağlı 4-5 cümləlik var idi mətn məndə. Açıqdım ki, mənə çox ləzzət verəmişdi yəni. O kilit dilində həm olan mətn bu Sasanilər, Əhəmənilər dövründəki danışığı xatırladır. Yəni çox gözəl həqiqətən dil olub. Heyf ki, məhv olub gedib yəni. Yəni, eynilə bax, kilitlərin vəziyyətində də həmin o tayin olar. Adamlar, yəni 600 il bundan qabaq, 700 il bundan qabaq məhv olublar demək olar. Onunla qarşı, bununla qarşı, hələ hindular özləri də öz aralarında qarşı. Adamlar bunu bərpa etməyə çalışırlar. Biz 50 il bundan qabaq, sırf siyasi məqsədlərə görə qurban verilmiş xalqları biz istəmirik ki, bərpa edəyik. Bu necə deyil yəni. Özümüz öz əlimizlə istəyirik. Adamların orada sayı üstündə gəlsə, bəlkə 200 min yoxdur. Biz burada 1 milyon yarımlıq xalqlar biz deyirik, yox, biz istəmirik biz belə olarlar. Bax, o bayaqları deyirsə ki, siyahıda, məsəl üçün, o milli qəhrəmanların içərisində, məsələn, taxtlarla talışacaqlar azdır, yəni, əsas türklərdir orada. Necə olmalı ki, yəni? Nə qədər talışına etiraz edir, nə qədər taxtına etiraz edir. Bilirsiniz, indi belə deyil, istənilən ölkədə, istənilən dövlətdə, ən demokratik dövlətdə belə, dövlət sənə qapını döyüb pas vermir. Ta ki, özünə lazım olmadı. O bizdə bəzən deyirlər ki, necə deyim, uşaq pulu niyə verilmir Azərbaycanda və s. da, məsələn, düzdür, istəmirdim negativ məsələlərə toxunum, amma qısa deməyə çalışacağım bu haqda. O uşaq pulunu dövlət Avropada öz vətəndaşının sevdiyinə görə vermir. O uşaq pulunu ona görə verir, təhsili verir, səhiyyəni verir və s. sosial dəstəyi verir ki, o uşaq böyüyəndə gedib işləyəcək, qazandığı hər 100 manatın, 40 manatını götürüb dövlətə vergi olaraq verir. Amma bizim əhalimiz də vergi vermək istəyir. Məsələn, Azərbaycanda gəlin belə bir sorğu keçirdikdə, siz uşaq pulu almaq istəyirsinizsə, bundan sonra qazandığınız 100 manatın, 40 manatını dövlətə verəcəksiniz. Cəmaatın əksəriyyəti deyəcək ki, 40 manatı verirəm sənə. Sənə ki, sənə uşaq pulu istəmirəm. Mənim cibimə qarışma. Bizim əhalimizin istədiyi sadəcələr havaya yerə pul yəni belə deyirsə. Yəni açıq etiraf edirəm. Yəni Avropada sistem belə qurulub ki, vergi verirsən, dövlət yığır o pulu, onu bölüşdürür təzədən, qaytarır. Bizdə yəni bunu istəmirlər. Yəni. Nə vergi vermək istəyirlər, nə də ki, elə ancaq dövlətdən gəlir. Yəni ondan qalan, onu da gəl edirəm, niyə görə şeydir? Çünki bir-iki sabahlar o pulu səndən geri alacaq dövlət. Bax, burada sənə haqqı dövlət özünü götürüb sənə təqdim edir. Amma ondan qalan məsələlərlə bağlı, məsələn, tutalım ki, maska məhdudiyyətləri azaldılsın, məsələn, və yaxud da ki, koronavirusla bağlı hansı müəyyən tədbirlər görülsün. Dövlət heç vaxt ta ki, özünə ziyan olmadıqca bununla bağlı qərar verməyəcək. İctimai tələb yaranır, cəmaət gedib tələb edir bunu və bunun nəticəsində dövlət müəyyən addımlar atmaq məcburiyyətində qalır. Həmçinin də bura aiddir o dediyimiz milli qəhrəmanlar məsələsi. Tələb olmayacaqsa heç kəsə verilməyəcək. Kimləri, kefləri istəyəcəksə onu da verəcək. Milli haqlar məsələsidir. Sabahları əgər ki, heç kəs qrupunu tələb etməyəcəksə, yəni bu, belə deyil də, Zabilin, Nicatın, onun bunu deməklə deyil, yəni. Söhbət əhalidən gedir. Əhali bunu deməyəcəksə, yəni ki, heç bir şey düzələn deyil. Elə belə də gedəcək öz aparır.
Həmçinin də yəni ki, belə deyək də, adamı prosta yandıran məsələ ondan ibarətdir ki, bu yüzillər əvvəl məhv olub getmiş xalqlar, əriyib getmiş xalqlar. Bunu tələb etdiyi halda biz bunu etmirik. Amma biz tamamilə əriyib getməmişik. Və periodik surətdə də bunlar həmişə, yəni bu son 90-100 illik tariximizdə periodik surətdə bu məsələ daima üzə çıxır. Şəxəli Qurbanov mövzusu da, ondan sonra baş verənlər də, bunlar hamısı bunu göstərir ki, bu növ İran xalqlarının simvolu var. Timur. Onun öldüyünü düşündüyün an o yenidən öz küllərindən bəzən doğulur. Hətta taxtların milli bayrağında da o öz əksini tapır. Ona görə də bilirsiniz, bu Novruzun sonradan üzə çıxması, belə deyək, belə deyək, qapatdılar, sıxdılar, boğdular və s. Amma hansısa bir məqamda kimsə bundan istifadə edib nəsə elədi. Ondan əlavə, məsəl üçün bu 90-cı illərdə, 92-də idi də, səhv etmirəmsə, 93-də daha doğrusu. Talış Muğam Muxtar Respublikasının elan olunması. O dövrlərdə kim düşünərdik 80-larda ki, 80-ların altında, 90-ların əvvəlində Talış Muğam Muxtar Respublikası ortalığa çıxacaq. Hamı düşünür ki, talışlar artıq yoxdur, məhv olub gediblər yəni. Biz onda ayrılırlar ki, artıq muxtariyyət var ortalıqda. Və daha sonra ona mübarizə aparılacaq. Ondan əlavə məsəl üçün, biz ona görə də bu elə bir məsələdir ki, bağlanan məsələ deyil. Mən ona görə də həmişə çağırış edirəm. Ona görə həmişə deyirəm ki, siz bu o qədər də uğurlu siyasət deyil sizin apardığınız. Siz belə deyək də, hamını hətta götürüb Türk oğlu Türk elan edəsəniz, dillərinin damısını alsanız, o coğrafiyada bir nəfər də olsun özünə patlayan, talışlayan qalmasa belə, mən dili qoydum bediraq, hətta kimliyini bir nəfər də belə unutmuş olsa, artıq bu halda insanlar tamamilə başqa bir tərəfdən haqlarını tələb edir. Şirvan klanı olaraq, Muğam klanı olaraq üzə çıxacaqlar. Yəni, hər hansısa bir şəkildə yenə də üzə çıxacaqlar. Yəni, siz bu yollarla, bu qeyri-səmimiliklə sadəcə olaraq barışmaq istəmədiyiniz reallığı, o üzə gəlmək məqamı ki var, onu uzatmaqla var. Yəni, oturaq hamımız üzə, gəlin səmimi olaraq, çox bir-birimizin üzünə baxmağa bir üzümüz qalsın. Yəni. Məsələ bax bundan ibarət. Qabaqdan da Novruz bayramı gəlir, Qarabağdan bu saflıq bayramıdır, təmizlik bayramıdır. Təbii halda, yəni ki, adam istəyərdi ki, bu Novruz bayramı müsbət bir şey daşıyır özündə. Bunu daha yaxşı bir notlarla istəyərdik. Amma reallıq bundan ibarətdir ki, mən belə baxıram, ən azından yaxın illər üçün, yaxın bir neçə ildə, düzdür, çox çəkməyəcəyik belə, amma yaxın bir neçə ildə biz hələ də, yəni bu Novruzu deyə bilməzdim ki, o qədər də layiqincə qiymətləndirib, onun dəyərlərinə uyğun olaraq qeyd edə biləcəyik. Bunu da deyim. Bunun yaxşı olması üçün biz əlimizdən gələni əsirgəməməliyik. Bu barədə yəni, hər birimizin boynuna müəyyən məsuliyyət düşür. Görək yəni. Çox sağ olun, Nicat qardaş. Mən də öz adımdan, kollektivimizin adından və tartlarla talışlar əmioğlu deyil, qardaşdırlar. Mən həmişə bunu demişəm. Bütün İran xalqları əgər bizimlə əmioğludurlarsa, tartlar bizim doğma qardaşlarımızdır. Bütün tat qardaşlarımızı, bütün talışlar adından bu Novruz bayramı ilə təbrik edirəm və əsas bizim əqidəmizdə olan, bizim qədim baba əcdadlarımız yaxşı fikir, yaxşı söz, yaxşı əməl prinsiplərinə əməl etdiyimiz bir halda hamınıza uğurlar, şəxsən sizə də uğurlar, günü-gün olsun ki, vətəninizə qaydasınız, öz xalqınızın xoşbaxt gününü görəsiniz. İnan Allah'a bizim istədiyimiz fikrimiz yalnız və yalnız odur ki, bizim regionumuzda sülh və əmin-amanlıq bərpa olunsun və biz bəşəriyyətə gözəl töhfələr verək. Ona görə ki, həm Talış, həm Tat xalqının genində onların potensialı çox genişdir, dərindir, möhkəmdir. Biz buna qadir xalqıq. Çox sağ olun. Bugün bizim verilişimizə gəldiyiniz üçün, bizə vaxt ayırdığınız üçün biz sizə öz minnətdarlığımızı bildiririk və sizi şəxsən təbrik edirik. Təşəkkür edirəm dəvətə görə də, xoş sözlərə görə də mənə də çox xoş oldu. Mən də
Təbrik etmək istəyirəm həm Talış xalqını, həm TAP xalqını da fürsətdən istifadə edərək. Yenə də deyirəm, ümid edirəm ki, bundan daha yaxşı illərə keçəcəyik. Amma bu hər bir şeydən əvvəl bizim öz əlimizdədir. Biz bunun üçün çalışmalıyıq ki, bundan daha yaxşı illər olur. Zərdüştlükdə belə bir prinsip var və şüalardan biridir ki, bəşəriyyətin yolu həqiqətdir və onun da yolu birdir. Daha sonra bəşəriyyətin yolu birdir və o həqiqətin özüdür. Belə bir ifadə var. Yəni, bunu da biz öz həyatımızda bir şüar olaraq istifadə etmək məcburiyyətindəyik. Başqa yolumuz da yoxdur. Aycan başına ayağlı diyeyim. Haycan, oh aycan başına ayağlı diyeyim. Başına aydan analaylasın nimece ayağlı diyeyim. Başına aydan analaylasın nimece ayağlı diyeyim. Bazarda bulavrimiş, magazinde turavrimiş. Ana onun adı İpek Rummalı şengel ayaklı diyeyim. Ana onun adı İpek Rummalı şengel ayaklı diyeyim. Oy can, hay can, guginem ayaklı diyeyim. Hay can, guginem ayaklı diyeyim. Gugünaydan analaylasın nimece ayaklı diyeyim. Gugünaydan analaylasın nimece ayaklı diyeyim. Bazarda bulavrimiş, savlatca turavrimiş. Hani onun adı tünebilezle gülşengel ayaklı diyeyim. Hani onun adı tünebilezle gülşengel ayaklı diyeyim. Haycan, ayakım ayaklı diyeyim. Haycan, haycan, ayakım ayaklı diyeyim. Ayakımdan analaylasın nimece ayaklı diyeyim. Ayakımdan analaylasın nimece ayaklı diyeyim. Bazarda bulavrimiş, ama gözünde turavrimiş. Ana onun adı Lekörün tuflü şengel ayaklı diyeyim. Ana onun adı lekörün tuflü şengel